Bu günləri fürsətdən istifadə edərək, deyirik ki, Allah subhanə təalanı zikir eləyək, biraz elm öyrənək, faydalanaq və bir-birimizdən yararlanaq. Və Coşqun qardaşımız da, elhamdülillah, qonağımızdır və çox gözəl bir mövzu seçib və o mövzudan inşallah ki, bizi faydalandıracaq. Qulla Allah arasında olan sir və yaxşıdır ki, hər müsəlmanın heç olmasa bir dənə Allah arasında gizlin bir əməli olsun, sirri olsun. İnşallah Coşqun qardaşımız geniş ətraflı danışacaq bu barədə. Bismillahirrahmanirrahim. Və salatu və salamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi və salləm təsliman kəthirən ilə yevmiddin əməbad. İlk öncə mən də qardaşımızın övladının salihlərdən olmasını arzulayıram. Allah Azza və Cəllə onlara bərəkət versin. O övladı xeyirli övlad etsin. Allah Azza və Cəllə onu öz dininə xidmət edən qullarını etsin. Və bu adı sənə təşəkkür edirəm, minnətdarım. Və hər birimiz qardaşlar, Allah Azza və Cəllə ilə görüşəcəyik. Yəni, hər birimizin sonu Allaha qayıtmaqdır. Allah Azza və Cəllə qiyamət günü hər birimizi haqq hesaba çəkəcəkdir. Və Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, وَقِفُوهُمْ اِنَّهُمْ مَسْعُولُونَ Onları saxlayın, onlar sorğu-sual olunacaqdır. Və bütün insanlar hamısı bir-bir sorğu-sual olunacaqdır. Ona görə Peyğəmbər sallallahu aleyhi və sələm buyurub ki, مَا مِنْكُمْ مِنْ أَحَدٍ إِلَّا سَيُكَلِّمُهُ رَبُّهُ Yəni, sizlərdən elə bir kimsə olmayacaq ki, Allah onunla danışmasın. Yəni, Allah Azza və Cəllə bizim hər birimizlə danışacaqdır. Və o günləri bütün gizlinlər aşkara çıxacaqdır. Yəni, يَوْمَ تُبْلَ سَرَعِيرِ Bütün gizlinlər Allah Azza və Cəllənin qarşısında aşkara çıxacaqdır. Və hər kəs etdiyi əməllərdən sorğu-sual olunacaqdır. Ona görə, əziz qardaşlar, yəni Allah Azza və Cəllə bizi sorğu-sual edərkən, bizlər bu dünyada gizli əməllər etməliyik ki, hətta o günləri bizə faydası olsun. Çünki Allah Azza və Cəllə yalnız ixlaslı qullarından ibadətləri, salih əməlləri qəbul edir. Çünki Allah Quran-ı Kərimdə buyurub ki, يَوْمَ لَا يَنْفَوُ مَالٌ وَلَا بَنُونَ O gün nə mal fayda verəcəkdir, nə də övladlar fayda verəcəkdir. İllə mən ətallaha bi qalbin səlim. Yalnız Allahın hüzuruna səlim qəlbli gələnlərdən başqa. Səlim qəlblər, qardaşlar, şirkdən, küfürdən, riyadan, paxıllıqdan, həsəddən uzaq olan qəlbdir. Yəni, səlim qəlb yalnız Allah Azza və Cəllənin razılığını fikirləşən qəlbdir. Yəni, Allah Azza və Cəllənin əmirlərini yerinə yetirib, qadağalarından çəkinən qəlbdir. Allah Azza və Cəllə ona görə Quran-ı Kərimdə peyğəmbərlərin tərəflənmişdir. Məsələn, buyurmuşdur ki, İbrahim səlim qəlblidir. Yəni, İbrahim Allahla səlim qəlbli olarkən yəni, görüşəcəkdir. Yəni, Allah Azza və Cəllə İbrahimdə əleyhissalamda şirkin, böyüyün, kiçiyin təmizləmişdir İbrahim əleyhissalamda. Ona görə, qardaşlar, hər birimiz Allah Azza və Cəlləyə bu dünyada ixlaslı əməl etməliyik. Çünki şəriət özü də bizə ixlaslı olmağı əmr etmişdir. Məsələn, qardaşlar, gizli əməllər şəriət özü bizə təşviq etmişdir, gizli əməlləri. Gizli əməllərdən, qardaşlar, nədir? Məsələn, sədəqə. Sədəqə verərkən, onu gizli verərsənsə, şəriət həmçinin bunu təşviq eləmişdir və bunun savabı da əzəmətlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurub, Sədəqətü sir tutfiyu qadabur Rab. Gizli verilən sədəqə Allah Azza və Cəllənin qəzəbin söndürür. Gizli verilən sədəqə Allah Azza və Cəllə qəzəbin söndürür. Yəni, Allah Azza və Cəllə sənə qəzəblənmir, sən əgər sədəqəni sirli verərsənsə, hədisi Tabaran rivayət edib və Şeyx Albani də səhifləşdirib. Yəni, gizli sədəqə Allah Azza və Cəllənin sənə qarşı qəzəbin söndürür. Ona görə çalış Allah Azza və Cəllə ilə öz aranda gizli sədəqən olsun. Onu yalnız Allah bilsin və yalnız sən biləsən. Allah və səndən başqa onu heç kim bilməsin. Və bu, keçmiş salihlərdə, sələflərdə məruf bir əməldir. Hətta Abdullah ibn Mübarək Allah yolunda döyüşərkən üzüm bağlayardı ki, heç kim onu tanımasın. Həmçinin Zeynəl Əbidin, İmam Hüseynin övladlarından olan Zeynəl Əbidin də Allah üçün salih əməllər edərdi. Hətta İmam Zeynəl Əbidin dünyasını dəyişərkən onu yuanda belində onun izlər görürlər. İzlər görürlər və bilmirlər ki, nə üçün bunun belinə belə izlər düşüb. Sonradan xəbər tuturlar ki, bu Mədinə əhlinə gecələr yemək daşıyır, onlara gecələr yardım eləyir. Yəni, sonradan xəbər tuturlar ki, Mədinədə 100 ailənin gecələr yeməyi Zeynəl Əbidin daşıyırmış.
Yani Allah'la öz arasında olan gizli əməl. Həmçinin Həsən el-Basri bir tarix kitablarında gəlir ki, Həsən el-Basri Həccac ibn Yusuf'la görüşərkən gizli əməli ilə təvəssül eləyir. Necə ki, Həsən el-Basri'nin yanında olan yoldaşı deyir ki, Həsən el-Basri Həccac ibn Yusuf'un yanına gedəndə hansı ki, Həccac ibn Yusuf onun başını vurmaq istəyir. Həsən el-Basri'nin başını vurmaq istəyir və içəri girəndə Həsən el-Basri dilinin arasında isə pıçıldayır. Pıçıldayır və girir içəri girən kimi Həsən el-Basri'ni Həccac ibn Yusuf çox gözəl qarşılayır. Bir şah kimi qarşılayır onu. Deyir, ey Həsən, nə xidmətin var, nə kömək lazımdır, sənə yardım edək. Hamı təəccüblənir, vəzirlər hamısı təəccüblənir ki, bu nə oldu? Bir yandan qılıncını itələyirdi, itiləyirdi ki, Həsən el-Basrinin başını vursun. Necə oldu ki, Həccac ibn Yusuf o cürlə qəddar şəxs, sərt olan şəxs, hətta tabinləri öldürən şəxs, sahabələrin belə qanına susayan şəxs Həsən el-Basri yəni belə gözəl müamilə edir. Və gözəl qarşılayır onu və hamı təəccüblənir. Sonra uzun qıssadır, Həsən el-Basri çıxanda yanındakı xidmətçi deyir ki, sən otağa girəndə, onun hüzuruna girəndə nə etdin? Deyir, mənimlə Rəbbim arasında bir gizli əməl var idi. Və mən onun hüzuruna girərkən o gizli əməlimlə Allaha təvəssül etdim. Yəni, gizli əməli var. Yalnız o bilir və Allah bilir. Və qardaşlar, gizli əməllərdən biri də sədəqədir. Yəni, şəriət də bizə, baxın, təşviq edir ki, əməllərinizi gizli edin. Və hədisdə keçən kimi, gizli sədəqə Allah Azza və Cəllənin nədir qəzəbini söndürür. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, 7 şəxs ki, Allah Azza və Cəllənin ərşinin kölgəsində kölgələnəcəkdir. Onlardan biri də Raculun təsaddaqa bi sadaqatin fəxfahə həttə lə yələmu şiməluhu mə tunifiqu yəminihi. O ikinci şəxs odur ki, o şəxs ki, sədəqə verər və sədəqəni verərkən sol əli, sağ əlini verdiyini bilməz. O, həmin o şəxsi Allah Azza və Cəllə qiyamət günü öz ərşinin kölgəsində kölgələndirəcəkdir. Yəni, sağ əlin verdiyin sol əl bilmir. Yəni, o qədər gizlətməlisən ki, salih əməl edərkən, sədəqə verərkən o qədər gizlətməlisən ki, sol əlin belə bilməlidir. Və şəriətin də belə əməl edənlərə qarşı, görün, şəriət Allah Azza və Cəllə belə əməl edənləri necə mükafatlandırır? Yəni, ərşin kölgəsində kölgələndirəcək. Heç bir kölgə olmadığı bir vaxt, çətin olan bir vaxt, yəni, durumlar çox çətin olacaq, sıxıntılar çox çətin olacaq və belə anda Allah Azza və Cəllə səni ərşin kölgəsində kölgələndirəcəkdir. Həmsinin qardaşlar, gizli əməllərdən Allah üçün baş-başa qalıb ağlamaq. Yəni, Allahla təşbə-təş qalıb bir yerdə, bir otaqda ağlamaq. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, وَرَجُلُنْ ذَكَرَ اللّٰهِ خَالِيًا فَأَفَادَتْ عَيْنَاهُ Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, o kişi deyir, Allah Azza və Cəlləni xatırlayar və gözləri dolar, yəni ağlayar, təşbə-təş qalar, Allahla öz arasında təşbə-təş qalar və xatırlayar Allah Azza və Cəlləni, Allah Azza və Cəlləni isimlərin, Allah Azza və Cəllənin sifətlərin, Allah Azza və Cəllənin onun üzərində olan nemətlərin, fəzilətin bir-bir xatırlayar və gözləri dolar, gözləri yaşarar, ağlayar. Və bu, sələflərin adəti olub. Peyğəmbər sallallahu aleyhi və səlləm də gecə namazları qılarkən, bunu hamınız bilirsiniz, hətta o qədər ağlayarmış ki, sinəsindən xırıltı səsi gələrmiş. Necə ki, sahabələrindən biri bunu rivayət edir. Həmçinin Ayşə anamız Peyğəmbər sallallahu aleyhi və səlləm gecə namazında o qədər ağlayardı ki, saqqalından yaş tökülərdi yerə. Və bu, sələflərdə adətdir. Yəni, sələflərdə adətdir. Onlar Allahla təşkil-pəşək qalanda Allahı xatırlayıb gözləri yaşarardı. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurur ki, Allah Azza və Cəllə iki şeyə od toxundurmaz. Allah üçün ağlayan gözlərə od toxundurmaz. Bir də Allah üçün rabit olan, yəni Allah üçün müsəlman ölkələrinin sərhədlərini qoruyan şəxslərin gözlərini od toxundurmaz. Yəni, bu fəzilətdir. Allah Azza və Cəllə onun üçün ağlayanları belə fəzilətləndirir, mükafatlandırır. Həmçin Allah üçün ağlamaq qəlbi yumşaldır. İnsana Allah Azza və Cəllə yaxınlaşır. İnsan Allah Azza və Cəllənin onun üzərində olan nemətlərini xatırlayır. Və qəlb yumşalır. Və qəlb yumşaldıqsa da insan Allaha tərəf tələsir, Allaha tərəf qaçır, tövbə eləyir, Allaha daim inəbə eləyir, daim onun dinini öyrənmək istəyir, daim onun rızasını qazanmaq istəyir. Və yəni, qardaşlar, gördüyünüz kimi, yəni gizli əməl Allahla təşbə-təş qalıb ağlamaq da böyük fəzilətlərdəndir və bu da ərşin kölgəsində kölgələndiriləcəkdir. Həmçinin, qardaşlar,
Namaz da. Namazı da gizli kılmak güzel əməllərdəndir. Yani nafile namazların, nafile ibadetlerin de gizli kılmak güzel əməllərdəndir. Peygamber sallallahu aleyhi ve sellem buyurub ki, Sallu eyyuhannas fi buyutikum. Fe inna afdala salati salatul mar'i fi beytihi illa al-maktuba. Allah Resulü buyurub ki, ey insanlar, evlerinizde namaz kılın. Evlerinizde namaz kılın. Fe inna afdala salati al-mar'i fi beytihi. Həqiqətən məktubələrdən başqa, fərzlərdən başqa kişinin qıldığı ən fəzilətli namaz evində qıldığı namazlardır. Yəni fərz namazlardan başqa kişinin ən fəzilətli yerdə qıldığı namazı evində qıldığı namazdır. Və bu da nədir qardaşlar? Yəni Allahla gizli olduğu üçün Peyğəmbər sallallahu əleyhi və səlləm təşviq edir ki, evlərinizə namaz qılın. Yəni tək özün olarkən, Allahın qarşısında tək olarkən, insanlar olmayarkən namaz qılın. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir rivayətdə buyurur ki, "Və sallu bil-leyl və nas niyam." Allah Resulü buyurur ki, insanlar gecə yatarkən namaz qılın. Yəni insanlar gecə yatarkən namaz qılın. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləm insanları gizli əməl etməyə təşviq etməsidir. Allah Resulü sallallahu aleyhi ve sellem təşviq edir ki, bizlər gizli əməllər edək. Həmsinin qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, İnnallaha yuhibbul abdət təqi il ghani il xafi. Allah təqi, ghani olan və xafi olan qulunu sevər. Təqi nədir? Yəni Allahla öz arasında maniyə götürən, yəni əmirləri yerinə yetirib, əmirlər yerinə yetirib qadağanlardan çəkinmək. Ghani idi o şəxsdir ki, yəni insanların əllərində olana göz tikməz. Yalnız Allah Azza və Cəllənin ona gələnə göz tikər. Allah Azza və Cəllənin lütfünə gözünü tikər. Yəni Allah Azza və Cəllənin ona verdiklərinə gözünü tikər. Yəni insanların əlində olanlara gözün tikməz. Fikirləşməz insanlar mənə filan yardım edəcək. Heç vaxt qəlbi insanlara yönəlmir. Daim qəlbi Allaha bağlı olur. Həmçinin də xafi olan, yəni gizli olan qulunu sevər. Gizli qul nədir? Tanınmaq istəməyən, insanlar içində şöhrət qazanmağı arzulamayan, yəni xafi quldur, gizli olmağı istəyir. İstəmir ki, insanlar içində tanınsın, insanlar içində məşhur olsun. Xafi qalmaq istəyir, gizli qalmaq istəyir. Allah Azza və Cəllə, baxın, gizli qalan qulunu da sevir. Sevir Allah Azza və Cəllə, əgər gizli qalmaq istəyərsənsə, insanların səni tanımasını istəməyini istəməzsənsə, düzdür, əgər insanlar səni tanıyarsa, bu artıq Allah Azza və Cəllənin fəzilətidir. Zəlikə fadlullahi yu'tihi mən yəşə. Bu Allahın fəzilətidir, istədiyinə verir. Amma sənin qəlbində olmamalıdır ki, insanlar məni tanısın. İnsanlar içində məşhur olum, insanlar içində şöhrətli olum. Qəlbində belə niyyətlər olmamalıdır. Qəlbində sənin niyyətin olmalıdır ki, gizli qalasın. Yalnız Allah Azza və Cəllə səni tanısın. Yəni salih əməllərimi yalnız o görsün, o bilsin. Həmçində qardaşlar, yəni keçmişdə yəni sələflər gecə namazlarına qalxardılar. O qədər ibadətlər edərdilər ki, hətta sübhə qədər, yəni fəcr vaxtına qədər gecə namazlarında olardılar. Allah Azza və Cəllə Quran-ı Kərimdə tərifləyir onları. Buyurur ki, "Tətəcəfə cunubuhum anil mədaci'i yad'una rabbahum xaufan və tamaan və mimma razaqnahum yunfiqun." Allah Azza və Cəllə buyurur ki, onlar böyürlərini yataqlarından qaldırıb yad'una rabbahum gecə vaxtı böyürlərini yataqlarından qaldırıb rəblərinə qorxaraq və ümid edərək dua edərdilər və Allahın onlara verdiyi mallardan Allah yolunda xərcləyərdilər. Gecə onlar böyürlərini yataqlarından qaldırıb Allah Azza və Cəllə dua edərdilər, istiğfar edərdilər. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, və bil əsharihum yastəğfirun və fəcr vaxtından öncə, yəni səhər vaxtı, fəcrdən təqribən bir saat öncə vaxtlarda onlar Allaha istiğfar edərdilər, bağışlanma diləyərdilər. Bilirdilər, çünki Allah Azza və Cəllə o vaxtı istiğfar eləyənləri tərifləyir. Allah Azza və Cəllə gecə namazı qılanları tərifləyir, gecə ona dua edənləri tərifləyir. Onlar bilirdilər ki, Allah Azza və Cəllə hər gün, hər gecə, dünya səmasına inir və buyurur ki, mənə bağışlama diləyən varmı bağışlayım? Mənə dua edən varmı onu müstəcəb eləyim onun duasını, yəni onun duasına cavab verim. Onlar bilirdilər bunu. Allah Azza və Cəllə hər gecə bunu deyir, hər gecə. Sən isə dərli sərli müsəlmansan, yatıbsan, gecə namazına qalxmırsan. Qalxmaq da istəmirsən. Qalx Allah Azza və Cəllə və dərdi, sərini, nəyin var, nə problemlərin var, hamısını deyinə. Allah Azza və Cəllə hər şeyi həll edəndir. O huvə alə kulli şeyin qadir. O hər şeyə qadirdir. Onu heç bir şey aciz eləyə bilməz. Qalx Rəbbindən istə.
günahların var, ibadətdən şirinli, ibadətlərin şirinliyini dada bilmirsən, ibadətlərin ləzzətlərindən ləzzət ala bilmirsən, namazdan, orucdan, sədəqədən, zəkatdan ləzzət ala bilmirsən, bil ki, sənin qəlbində problem var, sənin sıxıntın var, sənin qəlbində artıq qaraltı gedir, zülmətlərə bürünür sənin qəlbin. Bütün peyğəmbərlər, bütün sahabələr, bütün yəni salih insanlar hamısının dərdi səri olanda namaza qalxardılar. Peyğəmbər sallallahu aleyhi və sələm buyur ki, ərihnə ya Bilal, ey Bilal, bizi rahatlandır, yəni qalx, azan ver, namaz qılaq. Namazla rahatlanardılar. Allah azza və cəllə buyurur ki, vəstəinu bis sabri və salə, namaz və səbirlə Allahdan yardım istəyin. Sən dərdin, sərin varsa gecə qalx, Allah azza və cəllə dua elə, Allahım, qəlbim daşlaşıb, Allahım, səni xatırlayanda qəlbim yumuşalmır. Allahım, sənin ayətlərini oxuyanda tam təfəkkür edə bilmirəm, tədəbbür edə bilmirəm, anlaya bilmirəm, halım pisdir. Dərdini Allaha danış. Onsuzsa Allah Azza və Cəllə sənin dərdini, sərini bilir, hər bir şeyini bilir. Sən günahları boynuna al. Hər gün biz Seyyidül İstiğfarda, axşam zikirlərində, səhər axşam zikirlərində deyirik, Əbu Ubizənbi, ey Rəbbim, günahımı boynuma alıram, günahı boynuma al. Nə günahlar etmişsən, hamısını bir-bir boynuma al. Onsa Allah Azza və Cəllə onu bilir. Boynuma al o günahlardan, tövbə et Allah Azza və Cəlləyə. Nə Allah bağışda bunları etdim, səhv etdim, xata etdim, nəfsimdən etdim. Sənin izzətini aşağı salıb bunu etmədim, sənin məkrindən əmin olub bunu etmədim. Sənin əzablarını, qəbr əzabını, cəhənnəm əzabını xəfifləşdirib bu günahları etmədim. Mən bilirəm ki, sən şədidul iqabsan, şiddətli əzab verənsən, zuntiqamsan, intiqam sahibisən. Mən bilirəm ki, sənin və Rəsulun hədlərini aşsam, cəzalanacam, öz nəfsimə zülm edəcəm. Deyə mən bunları bilirəm, ey Rəbbim, günahlarımı nəfsimdən dolayı etdim. Nəfsim zəif oldu deyə, nəfsim mənə qalib gəldi deyə, zəif oldum deyə bu günahları etdim. Rəbbinə günahlarını danış, etiraf et. Həmçinin Allah Azza və Cəllə Quran-ı Kərimdə peyğəmbərlərindən danışır. Zəkəriyyə əleyhissalamdan danışır, buyurur ki, Zikru rəhməti rabbikə abdəhu Zəkəriyyə iznədə rabbəhu nidəən xafiyyə. Allah Azza və Cəllə buyurur ki, Zikru rəhməti rabbikə abdəhu Zəkəriyyə. Allah deyir, Zəkəriyyəni xatırlatdı. Zəkəriyyəni xatırlatdı, o deyir, Rəbbinə gizli dua edərdi. Rəbbini gizli çağırıb dua etdi. Nida elədi Rəbbinə. Nida ən xafiyyə deyir. Rəbbinə gizli dua etdi. Təşlikdə Allaha çağırdı. Yəni, dua edəndə də təşlikdə dua edin. Təşlikdə dua etmək çox gözəl əməllərdəndir, çox yaxşı əməllərdəndir. Həmçin Allah Azza və Cəllə buyurur ki, Udu'u Rabbakum tədarruan və xafiyyətən. Rəbbinizə gizli və Rəbbinizə zəlil olaraq və gizli dua edin. Zəlil və gizli Allah Azza və Cəlləyə dua etmək lazımdır. Həmçinin qardaşlar, Peyğəmbər sallallahu aleyhi və sələm buyurmuşdur ki, Mən istətə'a minkum ən yəkunə ləhu xab'un min əməlin salihin fəl-yəfəl. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, sizlərdən kim bazarırsa, gizli salih əməllər etsin. Kim bazarırsa, gizli salih əməllər etsin. Yəni, gizli qardaşlar, gizli salih əməllərdən edin. Salih əməllərdən edin və o əməlləri yalnız Allah bilsin və sən bil. Və qardaşlar, gizli əməllərin faydası nədir? Gizli əməllərin faydası Allah Azza və Cəllə səni çətinliklərdən, səni zülmətlərdən nura çıxardır. Allah Quran-ı Kərimdə buyurur ki, Yunus əleyhissalam haqqında Fələulə ənəhu kənə minəl musabbihin lələbitə fi batnihi ilə yevmi yubəsun. Allah Azza və Cəllə buyurur ki, əgər Yunus musabbihlərdən olmasaydı, Allahı təsbih edənlərdən olmasaydı, Allahdan istiğfar edənlərdən olmasaydı, o balığın qarnında qalardı qiyamət gününə qədər. Fələulədir ənəhu minəl musabbihin. Baxın, Allah Azza və Cəlləni təsbih etmək, Allah Azza və Cəllədən istiğfar etmək, Allah Azza və Cəllə həmd etməyin nəticəsinə baxın. Allah Azza və Cəllə səni zülmətlərdən nura çıxardır. Çətinliklərdən, problemlərdən, məşəqqətlərdən səni asanlığa çıxardır. Öz Peyğəmbəri Yunusu görün necə Allah Azza və Cəllə xilas etdi. Səncə musabbihlərdən olarsansa, istiğfar edənlərdən olarsansa, Allah həmd edənlərdən olarsansa, Allah Azza və Cəllə də sənə yardım edər. Allah Azza və Cəllə də daim səni xatırlayar,
çətin ana düşəndə, çətin vəziyyətə düşəndə səni xatırlayar. Ona görə Allah Azza və Cəlləni yaxşı günlərində xatırlamalısan ki, o da səni pis günlərində xatırlasın. Pis günlərində səni yada salsın. Yəni yada salmaq, yəni Allah Azza və Cəllə heç nəyi unutmur. Və mə kənə rabbukə nəsiyyə, Rəbbin heç nəyi unutmur. Sadəcə Allah Azza və Cəllə səni tərk eləyə bilər. Etdiyin günahlara görə, etdiyin inadlara görə, Allahın şəriətinə və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə diqqət etmədiyinə görə, öz havanla yaşadığına görə, öz nəfsin əmirlərini yerinə yetirdiyinə görə, Allah və Rasulun şəriətini bir kənara qoyub, öz havan özünə nəyi əmr edirsə, onu etdiyinə görə Allah Azza və Cəllə səni tərk edə bilər. Həmsinin qardaşlar, Quran oxumaqdır. Yəni, təşlikdə Quran oxumaq da gizli əməllərdən hesab olunur. Peyğəmbər sallallahu aleyhi və sələm buyurub ki, Qiraətul Quranul cahir Peyğəmbər sallallahu aleyhi və sələm buyurub ki, Əl-cahil bil Quran kəl-cahir bil sadaqati Vəl-musiru bil Quran kəl-musiru bil sadaqa. Allah Rasul sallallahu aleyhi və sələm buyurub ki, Quranı deyir, gizlində oxuyan, Quranı deyir, səslü oxuyan kəl-cahir bil sadaqati Kəl-cəhir bil Quran, kəl-cəhir bil sədaq. Quranı səsli oxuyan sədəqəni açıq-aşkarda verən kimidir. Yəni, Quranı səssizdə oxuyursansa, sədəqəni də açıq-aşkarda verməni, zəkil insanların gözünün önündə verirsən, salih əməllərdəndir, yaxşı əməllərdəndir. Və Quranı səssiz oxumaq sədəqəni gizli vermək kimidir. Yəni, Quranı səsli oxumağa da şəriət təşviq edib ki, Quranı oxuyarkən qışqıra-qışqıra oxuma. Yəni, asta səslə oxu, yavaş səslə oxu. Yəni, insanlar hətta sənin oxunuşunu eşitməsinlər. Allah Rəsulü sallallahu aleyhi və səlləm Quranı asta səslə oxumağı gizli sədəqəyə bənzətmişdir. Yəni, gizli verilən sədəqəyə bənzətmişdir. Həmsinin qardaşlar, Peyğəmbər sallallahu aleyhi və səlləm Allah Azza və Cəlləni gizli zikr etməyi də bizə təşviq edib, həmsinin nafilə ibadətləri yerinə yetirməyi də gizli şəkildə etməyi bizə təşviq edib, həmsinin duanı da təşviq edib, həmsinin orucu da Peyğəmbər sallallahu aleyhi və səlləm gizli yerinə yetirməyi təşviq edib, həmsinin də sədəqə verməyi də Peyğəmbər sallallahu aleyhi və səlləm gizli yerinə yetirməyi təşviq edib. Həmçinin də müsəlmanlara xidmət etməyi, müsəlmanlara yardım etməyi də gizli etməyi Peyğəmbər sallallahu aleyhi və səlləm bizlərə təşviq edib. Allah Azza və Cəllə bizi eşidib, faydalanlardan etsin. Allah Azza və Cəllə bizi salih, gizli əməllər etməyə müvəffəq etsin. Sübhanəkə və bihəmdik, əşhədü ən lə iləhə illə əntə, əstəğfiruka və tövbə iləyək.